İlqar və Talin qismətində var imiş ki, biz 18 oktyabrda Tiflis şəhərində olaq və Azərbaycan üçün, Azərbaycan türkləri üçün önəmli bir tarix olan bu gündə Cümhuriyyət qurucularımızın ziyarətinə gələk. Allah rəhmət eləsin. Azərbaycanın ayaqda olmasını, bu gün dövlətlər içərisində dövlətimizin, millətlər içərisində millətimizin tanıdılmasında önəmli rol olan bu kişilərdir. Onlardan da öncə Mirzə Fətəli Axundov, Mirzə Şəfi Vazi, onların qələm yoldaşlarının, əqidədaşlarının bu xalq üçün bu böyük tarixi olan, amma keçmişlərlə üzləşən, böyük itişlər verən Azərbaycan türkləri üçün gördükləri, tarixə həkk etdikləri abidələr, onların qoyub getdiyi irs bizim üçün böyük önəm kəsb eləyir və sonraki dönəmdə onlardan bəhrələnmiş bu nəhəng kişilər bizə bir yoxdan var bayraq qoyub getdilər, cümhuriyyət qoyub getdilər. Tiflis bizim üçün doğmadır. Tarixə ekskursiyadəndə bizim babalarımızın ruhları dolaşır bu ünvanda. Amma eyni zamanda Cümhuriyyətimizin 1918-ci ildə 28 mayda elan olunduğu bir məkan olaraq bizim üçün biraz da doğmadı və 23 ay yaşamağına baxmayaraq o Cümhuriyyət bu kişilərin Məhəmməd Əmin Rəsulzadə başda olmağına Topçubaşov, Fətəli xan Boyski, Həsən bəy Ağayev, Nəsib bəy Nəsibbəyov və onların əqidədaşlarının qurduğu bu Cümhuriyyət qısa bir ömür sürməyinə baxmayaraq böyük bir iz qoydu tarixdə və biz də 1991-ci ilin 18 oktyabrın şahidləri olaraq qürurluyuq ki, nə yaxşı ki, o zaman Cümhuriyyətimiz quruldu, bayrağımız ucaldı, Sovetlərin sonradan işğalı nəticəsində 70 illik ağır bir istibdad dövrü olsa da biz yenidən ayağa dura bildik, qəddimizi düzəltdik və o üç rəngli bayrağı, necə ki, Məhəmməd Əmin bəy deyirdi, bir kələ yüksələn bayraq bir daha enməz, bir daha da oradan da enmədi, ucaldı. Bugün fəxrlə yenə də BMT tribunasından səslənən bir Azərbaycan ifadəsi var, tanınan bir Azərbaycan dövləti var. İnşallah bayrağımız işğal altında olan Qarabağımızın səmasında ucalacaq, ona da əminik. Çünki Cümhuriyyət quran bu kişilər zamanında ermənilərdən o torpaqları erməni işğalçılarından təmizləyə bildilər, onu bacardılarsa, bu gün də Azərbaycanımız, Azərbaycan türkləri inşallah o tarixi həqiqətlərin bərpasına bir daha nail olacaqlar. Bir daha Cümhuriyyət qurucularımıza Allah rəhmət eləsin, ruhları şad olsun və Allah bizə o şansı versin ki, növbəti kərə onların ziyarətinə gələndə utanmayaq, daha qürurla, daha özümüzə bir rahatlıqla, necə deyərlər, onların ruhu qarşısında gəlib hesabat verməyə Allah bizə qismət eləsin. Siz də Qarabağ döyüşlərinin iştirakçısı olaraq, mən bilirəm ki, o yaraları, ağırları sinənizə gəzdirən vətənpərvər bir Azərbaycan oğlusuz. Allah təala bizə bundan sonra yalnız qələbə günlərini bəxş eləsin. Allah rəhmət eləsin. Doğrudan da Ərşad bəy, gözəl vurğuladın ki, bu gün hələ doğrudan da bizim üçün ən xoş bir gün, ən xoş təsadüf, yəni bura gəlişimizin, deyək ki, 18 oktyabr bizim dövlətçilik günümüzdə üstə düşməsi oldu. Bu bizim üçün doğrudan da bir xoş təsadüf olmaqla bərabər, həm də qürur verici bir andır. Mən Yıldız bəydən də eşitdim, yəni bəzi bizim burada Azərbaycan icmasının üzvləri ilə görüşəndə, söhbət edəndə düzdür, burada bəzi problemlər var. Yəni, tutaq ki, Azərbaycan icmasının bir araya gəlməsi məsələsi və bu günü yaşatmaq məsələsi. İnşallah ki, mən həm təklifim budur, həm də istəyən budur ki, həmin bizim bax burada Tiflisdə yaşayan yerli Azərbaycan icmaları, yəni bax belə şəxsiyyətlərin deyək ki, qarşısında dayana bilib və bunların qurduğu, qurub bizə verdiyi, yəni 1918-ci ildə qurub bu
bu gün bizə bəxş elədiyi Azərbaycan dövlətçiliyinin daim yaşanması üçün əllərindən gələni gələk əsirgəməsinlər. Hər halda mən təbii ki, sənin buyurduğun kimi bu görkəmli şəxsiyyətlər qarşısında başda Məmməd Əmin olmaq şərti ilə şəxsiyyətlər qarşısında baş əymək özümə məsləhət görürəm. Azərbaycan və Gürcüstan dostluğu. Hesab edirik ki, bu dostluq Qafqazda əmin amanlığın qorunmasında, bərpa edilməsində önəmli rol oynaya bilər. Necə deyərlər, digərlərinə də Allah insaf versin, hidayətə gəlsinlər ki, bilsinlər Qafqazda nə qədər bu qara yararlar olacaqsa, qan qada olacaqsa, inkişaf da olmayacaq, əmin amanlıq da olmayacaq və nəsillər də bir-birinə qənim kəsiləcəklər. O zaman daha faciəli günlər baş verə bilər. Elə tarixdə ekskursiyadan da bir daha buna biz şahid ola bilərik. İnşallah yaxşı günlərdə. Elə bu söhbət çox təşəkkür edirik. Bizi bu şərəfə qovuşdurdun. Bu müqəddəs gündə biz böyük kişilərin hüzurunda dayanmaq arzusuna qovuşduq. Çox təşəkkürlər sizə də işlərinizdə uğurlar arzulayıram.